Eşitmişəm ilahi, bəzi adamların qəlbini özünə aşiq edirsən. Onların taqəti qalmır da sənsiz qalmağa. Biz də ibadət edirik onlar da. Biz də namaz qılırıq onlar da. Onlar səninlə nəfəs alır, eşitmişəm. Eşitmişik ki, sən bəzi adamları seçirsən, özünü onlara sevdirirsən. Xeyir işləri onlara sevdirirsən. Bəs bizə nə vaxt sevdirəcəksən? Bizdə nə eyb görmüsən? O eybləri özün bilirsən. Onları uzaqlaşdır ki, imanı sevə bilək, səni sevə bilək, övliyalarını sevə bilək. Mən də şikayət edirəm öz nəfsimdən sənə. 19-cu gecədə mən pisliklərdən ayrıldım. Ümid edirəm ki, həmişəli ayrıldım. Ümid edirəm ki, dayıq qayıtmayacağım. Amma bilmirəm, hər halda ayrıldım, pisliklərdən ayrıldım. 19-cu gecə pisliklərdən qopmaqdırsa, 21-ci gecə yaxşılıqlara bitişməkdir. Qopmadan bitişmək olmur. Qopursan ki, yaxşılıqları sevəsən, onlara can atasan. Bunu Allah eləməlidir. Başa düşməyimiz lazımdır. Sözüm budur mənim. Allah izin verməlidir. Allah icazə verməlidir. Bunu Allah eləməlidir. Allah seçməlidir. Bir nəfər dayanmışdı Musa Peyğəmbərin yolunun üstündə. Dedi ki, Allah'a dinən. Dinən ki, mən nə qədər günah eləyirəm, heç mənə bəla gəlmir. Nə oldu bəs? Ələ salırdılar da Peyğəmbəri. Həzrəti Musa əleyhissalam getdi Allahla münacat elədi Tur dağında. Allaha dedi ki, ilahi, bəndən belə bir söz dedi. Dedi ki, ona dinən ki, ən böyük əzabı vermişəm ona. Soruşdu ilahi, onun nə əzabdır? Ona dinən ki, onun yanında Allahın adı çəkiləndə, mənim adım çəkiləndə o ləzzət almır. Bir insan yaxşı işindən ləzzət almırsa, ibadətindən ləzzət almırsa, bundan böyük bəla yoxdur insan üçün. Bundan böyük bəla yoxdur. Şərt yaxşı iş görmək deyil, həyəcan olmalıdır, şövq olmalıdır, sevgi olmalıdır. Yaxşı işi görəndə gözün parıldamalıdır, gözdə bir işartı olmalıdır. İnsan yaxşı işə tərəf şövqlə qaçmalıdır, hərəkət eləməlidir, yorulmadan yaxşı işi görməlidir. Yaxşı işinin qədrini bildilər, bilmədilər, çox sağ ol dedilər, demədilər. Yaxşı işin qarşılığında ona qarşı nankorluq etdilər. Fərqi yoxdur, işin özünü sevəsən. Sənə pislik eləyənlərə yaxşılıq eləyəsən, yorulmadan sevə-sevə eləyəsən. İbrahim Peyğəmbər qoyun otarırdı. Birdən gördü bir nəfərin səsi gəlir, Subbuhun Quddus, Subbuhun Quddus, Allahın adını çəkir. İbrahim Peyğəmbər həyəcana gəldi, dedi, kimdir mənim məşuqumun adını çəkən? Gördü bir nəfərdir. Dedi, yenə dinən. Dedi, qoyunlarımın yarısını verdiyim. Dedi, qurbandı. Verdi təzdən, dedi, Subbuhun Quddus, Rabbul Məlaikəti və Ruh, Allahın adını çəkdi. Dedi, yenə dinən. Dedi, demərəm, yarsın da ver. Yarsın da verdi. Yenə dedi, dedi, sən kimsən ki belə şövqlə Allahımın adını çəkirsən, ləzzət alıram. Dedi, mən Cəbrailəm, Allah sənə məni imtihan göndərmişdi. Görsün, nə qədər zövq alırsan məni yad eləməkdən. Razıdır malını, hər şeyini versin, yaxşı işi, salih işi bu qədər sevir. Həzrət İbrahim, ona görə Xəlilullah oldu, Allahın dostu oldu. Dost olmaq sevgidən başlanır, yaxşı işlərə məhəbbətdən başlanır. İndi məni dinləyənlər deyə bilər ki, axı bizdə yoxdur bu, neyinləyək? Neyinləyək, heç onu demək istəyirəm ki, heç nə yox. İstəyək bu gecə və salam. İstəməyə nə var ki? İstəyək, yalvaraq Allaha ki, bu halı məndə yarat. Mənə elə bir qəlb ver ki, yaxşı işlərin sevgisi o qəlbdə olsun. Eşqi ilə, yaxşı işlərin, yaxşılıqların eşqi ilə ürəyim alışıb yansın. Bu gecə indi məni dinləyənlər və yaxud da hər hansı yerdə ibadətə hazır olan insanlar ki var, indi bu xəstəlik səbəbindən məsciddərdə bu tədbirlər keçirilməsə də insanlar oyaq qalır. Onlara təbrik demək istəyirəm ki, Allah icazə verib sizə.
Allah izin verip, izin vermeseydi mümkünsüz idi. Allah'ın izniyle, icazesiyle, seçimiyle bu iş insana kismet olur. Eğer bura kadar icazı veripse, deyipse gel beni çağır, mütlek cevap verecek, mütlek. Ud'uni estecib lekum. Birbirimize deyirik ki, ne sözün olsa, denem ben hazıram. Allah deyir bunu, biz inanmırıq. Deyir, çağırın cevap verim. Çağırsan cevap vermeye bilər mi? Kim bu iddiada ola bilər? Musa aleyhisselama bir nefer dedi ki, bugün Hazreti Musa'dan çox münacatları çox olub, şirin danışıqları olub Allah'la. Ona göre onun adını çox çəkəcək bugün. Hazreti Musa'ya dedi ki, Allah'a denen ki, benim isteğimi vermez onu bir abur eləyərəm. Söz biraz ağır söz oldu. Hazreti Musa dedi ki, görüm de necə deyim bu sözü Allah'a. Ədəbi imkan vermir. Getdi dağda münacat elədi. Qayıdıb gələndə Allah'tan nida gəldim, benim peyğəmbərim deyən görüm. Benden sənə söz demişdi, onu mənə niyə demirsən? Dedi, yəni utanıram. Elə bir söz dedi, utanıram. Dedi, nə dedi? Dedi ki, hazretlerimi versin. Dedi, yox. Benden sənə başka söz demişdi. Necə deyib elədi? Dedi, ilahi dedi ki, mənim istəyimi verməsə onu bir abur eləyərəm. Dedi, git soruş bəndəmdən ki, məni necə bir abur eləyəcək? Allah da bəzi sözlərin müştərisidir. Xoşuna gəlib bu söz. Git soruş bəndəmdən məni necə bir abur eləyəcək? Qayıtdı, gəldi Hazreti Musa. Dedi ki, Allah'a dedim bu sözü. Dedi ki, soruşur ki, necə bir abur eləyəcəksən Allah? Dedi, yapışdı Hazreti Musa'nın əlindən, gəldi. Bir dənə qapını döydü. Bir döydü, iki döydü, üç döydü, qapı açıldı. Dedi, Musa, bu adamı mən tanımıram. Məni çağırmayıb. Gəldim, qapısını döydüm, çağırmayıb. Mən də onu tanımıram, qapını üzümü açdı. Allah deyib, çağırın, cavab verim. Qapını döyün, açım. Açmasa bir abur eləyərəm. Deyərəm ki, dedi, eləmədi. Bu əslində bir hüsnü zəndi. Gözəl bir sözdür ki, yəni mən o qədər inanıram sənə ki, mümkün deyil sən bunu eləyəsən. Mümkün deyil. Bu sözler məclisləri qızışdırmaq üçün deyilən söz deyil, cəmaat hala gəlsin, kef eləsin. Bunu başa düşmək lazımdır sadəcə. Bunu başa düşmək lazımdır. Allah bu gecə qəlblərə baxır, deyir, istəyin məndən, istəyin mən verim, istəmək lazımdır. İstəyin, təmənna edin. Bəzi adamlar var, zahirən yaxşı adam deyil, baxırsan elə bil ki, çuluq adamdır, günahkar adamdır, ürəyində nur tapır Allah. Bir nur tapan kimi yapışır o nurdan və dəyişir adamı. Adam da var, zahirən dindardır, mömindir, ürəyi çox zülmətdir. Allahın rəhmət nəzəri ürəyə çatmır, bağlıdır qapısı, qıfıllanıb ürəyi. Məkkədə gəzir biri deyir ki, bircə o peyğəmbər deyən adamı öldürərdim. Peyğəmbərimiz üçün deyir. Bircə əlimə düşərdi onu öldürərdim, o qədər səbiyyəm onun əlindən. Deyir, görəsən bir adam tapılar ki, mənə bir şey olsa balalarıma baxsın, mən gedim onu öldürüm, ürəyim soysun. Bir nəfər deyir mən. Mən sənin balalarıma baxaram, ged onu öldür. Qılınc alır. Gəlir, deyir, gəl Həcər Ləsvədin, Kəbənin qırağında əhd peyman bağlayaq. Ərəblər də peymana çox bağlıydılar. Əhd peymana söz verdilər, əməl eləyərdilər. Gəlir, Kəbənin qırağında əhd bağlayır ki, sənə bir şey olsa, ailəm mənim himayəmdədir. Qılıncı götürür, Məkkədən çıxır, yollanır Mədiniyə. Neçə gün keşik çəkir, baxır Peyğəmbər neyiniyir ki, bir məqam tapsın, onu öldürsün. Mədinə məscidinin ağzında dayanır, görür Peyğəmbər təkdir, deyir məqamdır, vaxtıdır. Daxil olur məscidə. Peyğəmbər namaz qılır özü üçün, tək. Müstəhəb namaz. Bu gəlir, yaxınlaşır Peyğəmbərə, Peyğəmbər deyir, burada nə inirsən? Deyir, məscidə gəlmişəm. Peyğəmbər deyir, bəs o qılınc nədir gizlətmisən əbovun altında? Deyir, qılıncda, qılınc həmişə mənim üstümdədir. Deyir ki, bəs Kəbənin qırağında nə idi əhd bağladın bir nəfərlə ki, məni öldürəsən? Deyir, bu dayanır, yavaş-yavaş Peyğəmbərə tərəf hərəkət edir, çatanda diz üstə düşür yerə.
özü danışır sonra. Deyir, peyğəmbər bir dənə mənə mərhəmət baxışı ilə baxdı, gözüm gözünə sataşdı, gördüm ki, bundan çox istədiyim adam yoxdur yer üzündə. Sevgisi ürəyimə düşdü. Görürsən, bu özü elə bilir düşməndir. Allah deyir, səndən düşmən çıxmaz. Sənin ürəyin nuranidir. Səni aldadıblar. Xoş o adamların halına Allah baxsın, desin ki, sən mənim adamımsan. Ürəyində nur görürəm. O nur nədir? O nur arzulardır, istəklərdir. Heç nə bacarmırıq. Mən hamıdan bacarıqsız. Mən hamıdan günahkar. Bu gecə and olsun Allaha, Allaha and içirəm ki, bütün əhya saxlayan, bütün insanlardan özümü aşağı bilib burada oturmuşam. Allaha and olsun Kəbənin Rəbbinə, Əlinin Allahına and olsun. Amma insan ümidlənir ki, istəməyə ki, bacararam. Heç nəyim yoxdursa, arzulaya bilərəm ki, mənim məqsədim burada oturmaqda hamının ürəyində arzu oyatmaqdır. Vəssalam. Arzu çox şeydir. İstəmək çox şeydir. İstəyənlərə verirlər, mütləq verirlər. İstəməyi də zəhmət çəkib istəmirik. Ona görə yerimizdə bəzən bəzilərimiz addımlayırıq. Bəli, biz pisliklərdən yorulmuşuq, şübhəsiz. Amma eybimiz bilirsiniz nədir? Eybimiz budur ki, yaxşılıqları layiqli sevə bilmirik. Pisliklərdən yorulmuşuq, günahlardan yorulmuşuq, amma yaxşı işləri sevmirik, sevə bilmirik. Sevmək üçün yaxşıların həyatını oxuyun. Şəhidlərin həyatını oxuyun. Salihlərin həyatını oxuyun. Mənim evimdə bir neçə kitabım var ki, onların barəsində oxuyuram, oxuyan kimi halım dəyişir. Yaxşı adamlar haqqında oxuyun. Yaxşı adamlarla oturun, durun. Şövq yaradır. Görmüşsünüz bir paltarı sevdirmək üçün moda jurnallarında paltarı yaraşıqlı adama geyindirirlər ki, o adama görə paltarın müştərisi çoxalsın. Allah yaxşı işləri yaxşı adamların vasitəsilə tanıtdırır ki, işin müştərisi artsın, işi sevənlər çoxalsın. Yaxşılıqları sevməyin əlaməti nədir? Yaxşılıqları sevməyin əlaməti yaxşıları sevməkdir. Yoxsa yalandır. Bir adam deyir, ədalət sevərəm, ədalətli əlini sevmirsə yalan deyir. Bir adam mərhəməti sevir, mərhəmətli adama düşməndirsə yalan deyir. İstənilən dəyəri sevməyin sübutu o dəyərli adamları sevməkdir. Allah dəyərləri bu şəkildə imtihana çəkir. Nə qədər səmimisən? Ədalət, ədalət qışqırsan, səmimiyyəti necə yoxlayaq? Ədalətli adama münasibətindən bəlli olacaq. Fəzilətlərə bağlılıq, fəzilətli insanlara bağlılıq da özünü göstərir. İmtihan nöqtəsi budur. Yoxsa yalandır.